Rusiyada keçirilən prezident seçkiləri Azərbaycandakı bu seçki şovusuna çox oxşardı. Yeri gəlmişkin, artıq Rusiyadakı jurnalistlər, azad jurnalistlər məlumat əldə ediblər. Kremlin daxili təlimatlarına çıxış əldə ediblər və orada təlimat bundan ibarətdir ki, 70%-in üzərində iştirak təmin olunsun və 80%-in üzərində Putinin səsi təmin olunsun. Deməli, təlimat belə verilir. Belə çıxır ki, Rusiyada bu qədər sərt idarə etmədən sonra Rusiya artıq daha gizlətmir diktatoriyaya çevrildiyini, hətta Navalnyın öldürülməsi artıq bütün qırmızı xətlərin keçilməsidir, qərblə bütün münasibətlərin kəsilməsi, onsuz da qırmızı xətlərin keçilməsidir. Yəni, Rusiya hakimiyyətini demək olar ki, daha itirəcəyi heç nə qalmıyor. Və qərb dünyası, demokratik ölkələr nə mümkündürsə hamısını edir və demək olar ki, diyaloq da kəsilib Rusiya ilə. Amma buna baxmayaraq, hələ indi də həmin o məlumatlara görə, biz indi 17 martda biz daha dəqiqini biləcəyik, deməli, Kremldən gələn təlimat yenə də Azərbaycandakı 92% deyil. Hələ də onlar utanırlar 90-lara qalxmağa, 80-in üzərində deyiblər ki, səs olsun. Yenə də iştirak da bizdən aşağı nəzərdə tutur. Burada deməli, o karusellərlə, saxta protokollarla 76%-ə qədər qaldırdılar iştirakı. Amma orada 70-in biraz üstündə olsun, 71-72%-dən söhbət gedir. Amma mahiyyət etibarilə eyni seçki şovsudur. Yəni, real seçki yoxdur, rəqabət yoxdur. Hər hansı bir formada real müxalifətin təşkilatlanmasına, təbliğat aparmasına imkan verilmir. Bütün fundamental azadlıqlar məhdudlaşdırılıb və yəqin ki, reaksiyalarda oxşar olacaq, amma Rusiyaya daha sərt olacaq. Və təsadüfi deyil ki, birbaşa Rusiyadakı prezident seçkilərinin tanınıb-tanınmaması bugün dünyanın müzakirə mövzudur. Rusiya müxalifətinin də artıq müraciəti var ki, tanınmasın nəticələr. Eyni zamanda Avropa Şurası Parlament Assambliyası ümumiyyətlə çoxdan, aylar öncə müraciət edib ki, bu seçki tanına bilməz. Bu şəraitdə nə seçki? Heç bir fundamental hüquq və azadlıq təmin olunmur, heç bir rəqabət mühiti yoxdur, heç bir sərbəst toplaşma azadlığından söhbət edə bilməz, tam bir diktatura hökm sürür və bu şəraitdə keçinən seçkilərin heç bir özünə hörmət edən qurum tanıya bilməz. Kimi Avropa Şurası Parlament Assambliyasında mövqeyi var. Amma bugün Qərb ölkələrinin dövlət və hökumət başçılarının arasında bunun müzakirəsi gedir. Artıq mən bilirəm ki, bəzi qərb liderləri var ki, konsensusu gözləmədən bu seçkilərdən sonra mən şəxsən Putinə prezident deməyəcəm deyən açıqlamalar var. Deməli, bu müzakirələr gedir və əksəriyyət başa düşür ki, bu seçkilərdən sonra Putini yenidən Rusiyanın prezidenti elan eləmək, bu barədə danışmaq doğrudan da o uğrunda mübarizə apardıqları dəyərlərə xəyanət kimi bir şey olacaq. Ona görə də ciddi müzakirə gedir. Bəs bu açıq-aşkar Putini nəticəni hamı bilir. Necə burada hamı bilirdi nəticəni, deməli, aylar öncə. Eləcə də Rusiyada heç kim sürpriz gözləmir ki, başqa şey ola bilməz ki, orada seçki yoxdur ki, başqa nəticə olsun. Təbii ki, nəticə Putin olacaq. Amma Putin prezident kimi tanınsın, tanınmasın mövzusunda gedən müzakirələrdə baxın, maraqlı arqument nədir? Heç kim demir ki, yox, bu reytingi yüksəkdir, biz bəyənməsək də xalqın fikridir, elə söhbət yoxdur. Nə deyirlər? Deyirlər ki, təbii, agressordur, işğalçıdır, Ukrayna ərazisini işğal eləyir, öz xalqına divan tutur, Rusiya əhalisinə zülm eləyir, seçki də saxtadır, amma nüvə silahı var əlində, birdən onunla danışmalı olaraq. Bəs necə danışacaq? Biz əgər ona desək ki, səni daha prezident kimi tanımırıq, amma elə ola bilər ki, həmin bu nüvə deməli sınaqlarının dayandırılması ilə bağlı, müəyyən qlobal nüvə təhlükəsizliyi ilə bağlı, məsələlərlə bağlı, o bizim qaynar xətt olmalıdır. Bununla biz danışmaq zorundayıq. Çünki bunsuz dünyadakı qlobal təhlükəsizliyi təmin eləmək olmur. Bəzən elə şərait yarana bilər ki, biz bununla danışaq. Yeganə arqument budur, əzizən vətənlər. Bu arqumentdən başqa heç bir arqument qalmıyor. Hamı başa düşür ki, bu seçki deyil. Və bu bizim üçün də analoji vəziyyəti yaradır. Təsəvvür edirsiniz, hamı başa düşür ki, Rusiyadakı seçki deyilsə, Azərbaycandakına necə seçki demək olar ki? Yeri gəlmişkən, yəqin bu barədə biz danışacağıq, Avropa Parlamentinin Ermənistanla bağlı qəbul edildiyi qətnamədə deməli, Azərbaycandakı seçkilərə də münasibət var. Daha doğrusu, Avropa Birliyi rəhbərliyi parlament tərəfindən sərt tənqid olunub ki, xüsusilə Avropa Birliyi Şurasının sədri, deməli, Charles Michel İlham Əliyev təbrik elədiyinə görə tənqid olunub
Ve Avrupa Komissiyasının prezidenti Ursula von der Leyen isə Azərbaycanı yanacaq energetika üzrə, enerji resursları üzrə etibarlı tərəfdaş elan elədiyinə görə tənqid olunub. Avropa Parlamenti özü demək olar ki, yekdilliyə yaxın bir səslə 500-dən artıq adam səs verib, 4 nəfər cəmələyinə səs verib. Onlar deyiblər ki, bu Avropanın mövqeyi deyil. Yəni, əgər Avropadan bu dəfə cəmi bir neçə səs gəldisə İlham Əliyevin təbrikinə, o boyda Avropa Parlamenti onun üstünə getdi ki, sən necə onu təbrik edə bilərsən? Orada seçki keçirilməyib ki. Orada bütün fundamental azadlıqlar Azərbaycan xalqının əlindən alınıb. Yəni artıq demokratiya standartları sərtləşir. Əvvəllər bəli, bəlkə də Rusiyadakı avtoritarizmdən böyük bir təhlükə görmürdülər ona görə idi. Bilmirəm, ən müxtəlif səbəblərdən indi bu sualın ətrafında onları danışmaq istəmirəm. Ən müxtəlif səbəblərdən seçki saxtakarlığına qərb dünyası daha tolerant yanaşardı. Amma indi standartlar dəyişib və indi Putinin prezidentinin tanınmaması real variant kimi ortaya qoyulub. Bəs nə gözlənilir bununla əlaqədar olaraq? Əlbəttə ki, bu qərbin konseptual mövqeyindən asılı olacaq ki, Rusiyanı yaxın zamanda gerçəkdən də ağır məğlubiyyətə düçar eləmək planı əgər konsensus əldə eləsə, o zaman Putinlə bundan sonra o danışıq pəncərəsini açıq saxlamağa ehtiyac qalmayacaq və dərhal olmasa da tədricən bir-bir ölkələr demək tanımamaqla bağlı qərarlar verə bilərlər. Tamamilə bir konsensus yaranacağını açıq gözləmirəm. Çünki bir sıra ölkələr var ki, qərbdə adicə o tankların verilməsində belə ilk günlər konsensus vermirdilər Ukraynaya tankların verilməsinə, F-16'ların verilməsinə. Ona görə qərb yeşdil deyil, yeşkəsənk deyil, hamı eyni cür düşünmür. Orada hələ də çox təəssüf ki, Rusiyadakı avtoritar hakimiyyətin tərəfdarları var. Çox təəssüf ki, ona görə də mən bir konsensus olacağını gözləmirəm. Amma bu müzakirələr uzanacaq və Rusiyaya ümumi qlobal münasibətdən asılı olacaq. Nələrdən asılı olacaq? Bax, bir sıra mən sizə meyarlar deyə bilərəm ki, siz onların həllindən görəcəksiniz ki, yaxın zamanda Rusiyanı məğlub eləmək planı böyük güc mərkəzləri tərəfindən qəbul edilib yoxsa yox. Birincisi bunların, deməli, ABŞ-da Ukraynaya 60 milyard yardımın edilməsi ilə bağlı qərardır. Baxın, oktyabr ayından bu qərar yubadılır respublikaçılar tərəfindən. Amma artıq bu qərar verilmək ərəfəsindədir. Nəyin əsasında mən deyirəm bu qərar verilməyin əsasındadır? Birincisi ona görə ki, artıq belə məlumat var ki, Bidenlə danışıqdan sonra Kongresin spikeri Johnson özü bu layihəni hansı ki senatda səs çoxluğu qazanıb çıxaracaq Kongresin səs verməsinə. Kongresin səs verməsinə çıxarılsa qərar o saat keçəcək. Çünki demokratların cəmi 6 səsi çatmır, amma respublikaçılarında içində Ukrayna yardımın tərəfdarları var. Ona görə bu variantda keçir. İkincisi, artıq demokratlar özləri prosedurlardan istifadə ediblər ki, Johnsonu belə deyək, o spikerin istəyi olmadan da orada daxili reqlament imkan verir ki, demək, yetərincə imza toplansa, 218 imza toplansa, o zaman spiker istəməsə də hansısa bir qanun layihəsi səs verməyə çıxarıla bilər. İndi o prosedurla başlanıb demokratlar tərəfindən və üstəlik respublikaçıların öz daxilindən də başqa bir variant ortaya atılıb ki, yaxşı biz də deyirik ki, Ukrayna pul ayrılsın, amma bu pul bəxşiş kimi olmasın, tamamilə əvəzsiz olmasın, kredit kimi verilsin, kreditin də garantiyası Ukrayna dövləti olmasın, onun da garantiyası olsun Rusiyanın dondurulmuş pulları. Yəni, yenə də Ukrayna heç nə itirmir. Faktiki bu da Ukraynaya 60 milyard dolların verilməsidir. Bax, qərarın biri budur. Hansı ki, Rusiyanın yaxın zamanda məğlubiyyətə uğradılması bu qərardan xeyli dərəcədə asılıdır. İkincisi, deməli, Estoniyanın, çox maraqlıdır, Estoniyanın balaca dövləti olmağına baxmayın, qərbdəki bir sıra mühüm strateji təşəbbüslər Estoniyadan gəlir. Estoniya rəsmiləri belə bir təkliflə çıxış ediblər ki, Rusiyanı məğlub etməkdən ötürü Ukraynanı ildə 120 milyard avro ilə təmin etmək lazımdır. Onlar hesablamalarını aparıblar, təqdim ediblər Avropa Birliyinə, ABŞ-a. 120 milyard avro ilə Rusiyanı məğlub etmək olar 2 ilin ərzində. Yəni bu il və gələn ilin ərzində Rusiya məğlub ola bilər. Belə bir hesablamaları var. Və onlar başqa bir hesablama da aparıblar ki, bunun üçün həmin qərb ölkələri, o Rammstein qrupuna qoşulmuş kimlər ki, Ukraynaya dəstək verirlər,
onların ümumi daxili məhsulunun nə qədəsini ayırsalar kifayətdir. Təsəvvür edin, əziz həmvətənlər, siz qüvvələr nisbətini buradan görəcəksiniz. Deməli, qərb ölkələri öz ümumi daxili məhsullarının hər biri 0,25%-ni ayırsalar, yəni 1%-in 1/4-ünü ayırsalar, bu 120 milyard avro eləyəcək. Amma Rusiya, bilirsiniz, bu saat müharibəyə nə qədər xərcləyir? Özünün ümumi daxili məhsulunun 7%-ini. İndi siz təsəvvür elədiniz, kim necə gərilib? Kim bütün deməli imkanlarından necə istifadə edir? Rusiya bütün ümumi daxili məhsulunun 7%-ini həsr elədiyi işə hələ qərb 0,25%-ni xərcləməyib. Yəni hələ qərb bu prosesə başlamayıb, Rusiya artıq tükənir. Əgər həmin o Estoniya planı qəbul olunsa, bu da o deməkdir ki, Rusiya ilə məsələni çox uzatmaq fikirləri yoxdur. Və nəhayət üçüncü meyar bu Macronun təşəbbüsüdür. Deməli, əgər Ukraynaya həqiqətən də bir neçə aydan sonra deməli müəyyən bir koalisiyanın orduları girsələr, bu əlbəttə ki, o demək olacaq ki, həqiqətən də Ukraynanın məğlubiyyəti artıq istisna olunur. Rusiyanın məğlubiyyətinin labüdlüyü qəbul edilir və bütün bunlar olacağı təqdirdə o zaman paralel olaraq Rusiya hakimiyyətinin tanınmaması da hamılıqla qərar verilə bilər. İndiki mərhələdə seçkilərdən dərhal sonra mən belə bir konsensusun yaranacağını gözləmirəm, amma bu müzakirələrin getməsinin özü Rusiyadakı rejimi daha da sarsıdacaq və Rusiya tipli rejimlərin hamısının başının üzərində bir demokl qılıncı olacaq. Çünki artıq qərb dünyası hətta saxta seçkilər nəticəsində özünü prezident elan etmiş dövlət başçılarını tanımamağın da presidentini yaratmış olacaq.